İlk önce her birinize teşekkür ederim, minnettarlığımı bildiririm ki Avrupa'nın bu uzun gününde gelmişsiniz oruç halda ilmi bir meclise, ilmi öğrenmeye yığışmışsınız. Söhbətimiz dünənki söhbətinin ardıdır, davamıdır. İlk önce istedim bunu deyim ki, bir dinin özelliği budur ki, o din belə olmalıdır ki, insanlar için çok cazibədar olmalıdır din. Ve insanlar için eğlenceli bir şey olmalıdır. İnsanlara heyecan verməlidir. Dinin xüsusiyyəti bu olmalıdır ki, insanlara eğlenceli anlar yaşatmalıdır. İnsanlara canlandırıcı şeyler yaşatmalıdır. Yani insana heyecan yaşatmalıdır. Çünkü insanın bədəni, təbiəti bunu tələb edir ki, biraz heyecan yaşasın. Ona görə harada heyecan yaşanacaq bir şey varsa da, İnsan ona tərəf qaçır. Yani bu dinin özəlliyidir. Bir dinin gələk belə olmalıdır ki, heyecan verici olmalıdır. Şadlıq verici olmalıdır. İnsanı canlandırmalıdır o din. Və bir dindar da gələk dinə yanaşanda, onu görəndə ki, baxasan bu dindardır, heyecanlı, şad bir insan kimi görəsən. Amma bu bir ümumi qayda deyil ki, din bütün hər kəsi bu formada eləməlidir. Yəni o insanlar ki, ömürlərində, həyatlarında özlərini gəlişdirməyiblərsə da, öz ruhlarını, bədənlərini əgər tərbiyə etməyiblərsə da, o insanlar heç vaxt bu heyecanı yaşaya bilməzlər. İlk öncə gələk mənəvi, və əxlaqi dəyərlərini, davranışlarını tərbiyə eləməlidirlər ki, ta o nöqtəyə çatsınlar. Bu birinci məsələ. Yoxsa əgər belə olsaydı, eyləncə mərkəzlərini düşünün. Hər kəs ora geçsə, orada eylənir. Orada canlanır. Əgər bir insan dinə gələndə kəndini tərbiyə etməsə, o kendi ahlakını, əxlaqını düzeltməsə, heç bir zaman din ona o heyecanı, o şadlığı yaşatmaz. Çünkü din ki, bir eğlence mərkəzi deyil ki, bütün herkes üçün eyni olsun. Herkes üçün belə deyil. O kəslər üçündür ki, özlərini hazırlamış olsunlar. Və bunun əksi əsla təsavvür olunmaz. Məsələn, əksi təsəvvür olunmaz ki, din insanlara heyecan verməsin. Din insanların həyatını canlandırmasın. Belə ola bilməz. Əgər əksi belə olsaydı, elə bir insan gəlir, dini seçir, deyir, mən dindar olmaq istəyirəm. Və Allah da onu iman etdiyinə görə onu gətirir, işgəncə verir. Bu dünyada onu hər şeydən məhrum edir ki, bütün hər şeyini əlindən alır, işgəncə verir ta ahirətdə, cənnətdə ona mükafat versin bunun qarşılığında. Bu əsla belə bir şey biz düşünməməliyik. Bəzi avvamlar belə düşünürlər ki, bəzi savadsız insanlar. Din güya darıxdırıcı, ruh sıxıcı, quru bir şeydən ibarətdir. Quru bir məfhumlardan ibarətdir. İnsan dinə ki getdi, artıq bütün, yəni hər şeyi əlindən çıxdı. Yəni hər şeyindən keçdi bu insan. Quru və sıxıcı bir şeydir. Halbuki din, əd-dinu hururun. Din budur ki, insanın həyatına təravət gətirir. İnsanın həyatına heyecan gətirir. İnsanın həyatına məna verir. Əgər din insanın həyatına məna vermədi, heyecanlandırmadısa da, bilin ki, o dində naqislik və nöqsan var. Və yaxud əgər bir dində o cür heyecanlı bir həyatı yoxdursa da, ləzzətli bir, mənalı bir həyatı onda görmədinizsə da, bilin ki, kəsinliklə 100% bu dindarda bir nöqsan var.
Bəs nə səbəb olur ki, biz dindən yetəri qədər ləzzət almayaq? Və yaxud biz həyatdan ləzzət almayaq. Biz bu dünyaya gəlmişik ki, gözəl bir ləzzətli həyatımız olsun. Gözəl anlar yaşayaq, heycanlı bir həyatımız olsun, qəmdən, kədərdən uzaq bir həyatımız olsun. Və bunun üçün də, əgər istəyirik ləzzət alaq dindən, gərək ilk öncə o ləzzətin qapısının ağzında duran, ləzzətin qabağını kəsən maniyələri biz aradan qaldırmalıyıq ki, ta ləzzət alaq, dinimizi ləzzətlə yaşayaq. O maniyələrdən biri budur ki, bizim dini yanlış qavramağımızdır, dini yanlış dərk eləməyimizdir. O səbəb olur ki, biz dini yanlış başa düşək. Məsələn, bəzi insanların düşüncələri, bəzi insanlar ki, onların düşüncələrində dinə qarşı yanlış bir düşüncə var. Biz onlardan din haqqında eşitmişik. Onların dilindən eşitmişik dinə baxışlarını və o bizlərdə təsir edib və biz də dinə baxanda onların baxışından baxırıq və dini bizə ləzzətli bir şey kimi gəlmir, heyecanlandırıcı bir şey kimi gəlmir. İlk öncə gələk biz o maniyəni aradan qaldıraq. Çünki biz bu dünyaya gəlmişik ki, qardaşlar, biz bu dünyaya gəlmişik ki, bu dünyadan ləzzət alaq. Allah da dini bizə ona göndərib ki, bu din bizi həqiqi ləzzətə çatdırmaq üçün. Əgər din həqiqi ləzzətə bizi aparıb çıxartmayacaqsa da, o din din deyildir. O din həqiqi din ola bilməz. Bir dindar niyə başqa qeyri-dindarların həyatına baxanda, onların həyatına baxanda həsrət çəksin ki, ey, bax, gör, o ki, dindar deyil, gör, nə gözəl yaşantısı var, gör, nə gözəl ləzzətlə yaşayır. Niyə? O hiss ona gəlməlidir. Hazır qoyun, qeyri-dindarlara bu hiss gəlsin ki, ey, bunlar nə iş görürlər ki, belə ləzzət içərisində qərb olublar? Bunlar nə iş görürlər ki, bu vəziyyətdədirlər, halları belədir. Baxın, dəlilimi haradan deyirəm Quran ayəsindən. Allah Teala Bəqərə surəsinin 109-cu ayəsində buyurur. Buyurur, وَدَّ كَثِيرٌ مِنْ أَهْلِ الْكِتَابِ لَوْ يَرُدُّونَكُمْ مِنْ بَعْدِ اِيمَانِكُمْ كُفَّارًا حَسَدًا مِنْ عِنْدِ أَنْفُسِهِمْ Buyurur, kafirlər siz iman gətirdikdən sonra istədilər sizi imanınızdan döndərsinlər. Nə üçün? Paxıllıq üçün. Həsəd üçün onlar öz həsədləri ucbatından istədilər sizi dininizdən döndərsinlər. Niyə həsəd edirdilər? İnsan niyə həsəd edir? Bir zaman həsəd edir ki, qarşı tərəfi görsün, gözəl bir ləzzət içərisindədir. Onun gözəl bir yaşantısı var. Onu o yaşantıdan məhrum etmək üçün gəlir həsəd edir onun yaşantısına və istəyir onun gözəl yaşantısının aminini onun əlindən alsın. Ona görə həsəd edirdilər kafirlər Peyğəmbərə. Bəs birinci biz bu işi görməliyik ki, o şeylər ki, səbəb olur. Biz dinimizdən yetəri qədər ləzzət almayaq. O maniyəyi gələk qarşımızdan qaldırmalıyıq. O maniyələrdən biri, dünən sizə dediyim kimi, o da günah məfhumudur. Günah məfhumudur. Baxın, Allah bu dünyayı münəzzəm şəkildə yaradıbdır. Münəzzəm formada. Və təbiidir ki, insan bu azad ki, Allah onu yaradıb, və onu seçimlərində azad qoyubdu, insan bu azadlığının nəticəsində səhvə düşə bilir. Və əcib də burasındadır ki, qərib də burasındadır ki, çox qəribədir ki, elə ki, insan səhv edir, Allah o səhvinin adını qoyur günah. Yəni, sən mənəm günah illədin. Amma halbuki,
biz baxanda ki o günahın zərəri mənədir. Mən özümə ziyan vurmuşam, Allah həyatımızın mərkəzinə çıxır. Qarşımıza çıxır ki, deyir, sən mənə qarşı çıxdın. Mənə itaətsizliyi elədin. Günahı sən əslində mənə elədin. Halbuki bir insan, gərək cəmiyyət bax bu düşüncəyə gəlib çatmalı ki, onlar başa düşməlidir ki, günah onların həyatını təhdid edir. Günah onların həyatını məhv edir. Başa düşməlidir. Əgər bunu başa düşdü, ondan sonra günah ki elədi, Allah pənah aparacaq ki, ilahi, mən bilirəm günah elədim və qərardır bunun o zərərləri mənim həyatıma gəlsin. İndi mən sənə pənah gətirirəm, onun zərərləri məndən dəfn elə. Amma insanlar necə düşünürlər? İnsanlar belə düşünürlər ki, günah öz zatında, fi nəfsi, öz kəndi zatında günahın bir zararı yoxdur. Bir insan həyatına bir ziyanı yoxdur. İnsan belə düşünür ki, günah zərərli bir şey deyil. Günah yalnız o insanlar üçün pisdir ki, o insanlar üçün pisdir. Onlar Allahla bir qərar bağlayıblar, bir əhd peyman bağlayıblar ki, günah eləməsinlər. Və onlar gələk günah eləməsinlər, onlar üçün pisdir. Və elə bilirlər ki, günah yalnız əqidəli insanlar üçün, inançlı insanlar üçün, dindarlar üçün günah pis bir şeydir. Sən istəyirsən dinin içərisində ol, istəyirsən dinin çölündə ol, günah hər kəs üçün zərərdir. Heç bir kəs günahın şərrindən siqortalanmayıb. Günahın ziyanından, şərrindən amanda deyil, qaçılmazdır. Sən dindar olmasan da, dindar olmasan, olsan bilə günahın o zərərlərini gözləməlisən. Günah belə bir şeydir. Mən ki, özümü doğramışam, özümə ziyan vermişəm, istəyir dindar ol, istəyirsən dindar olma. Bu ağrı sızıldayacaq. Bu ağrının sızıltısı səni narahat edəcək, ağrı verəcək. Sən dindar olsan da, dindar olmasan da bu həyatın qanunu belədir. Günah belədir. Bəs biz ilk öncə, bütün bəşər bunu başa düşməlidir ki, insanlar, günah zərərli bir şeydir. Günah onların həyatını təhdid edən bir təhlükəli bir şeydir. Ondan gələk uzaq durmalıdır hər kəs. Əleyhissalam görün nə gözəl buyurur. Buyurur ki, Ləv ləb yənuhullahu subhanı ən maharimihi ləvəcəbə ən yəctəni bəhəl aqil. Buyurur ki, əgər Allah günahdan bizi çəkindirməsə belə, ağıllı insan gələk ağıllı hökm eləməlidir ki, günah ona zərərli bir şeydir. Günah onun həyatına zərərli bir şeydir. Peyğəmbər Cəfər Təyyara deyir ki, Cəfər, Allah deyir ki, Cəfərdə bir neçə xislət var, xüsusiyyət var ki, Allah Cəfəri çox sevir və onun səbəbinə Cəfərə cənnətdə qənətlər verəcək. Cəfəri Təyyar, ona görə deyirlər Cəfəri Təyyar. Cəfər, Allah istədi ki, gəlin bunun səbəbini səndən soruşun. Onun səbəbi nədir? Cəfər Təyyar cavab verdi, dedi, ya Rasulallah, mən İslamdan qabaq 3 sənə xüsusiyyətim var idi. Dedi, birincisi buydu ki, mən əsla şarab içməzdim. Alkol olan şeyləri içməzdim. Dedi, çünki bir şey ki, mənim ağlıma aparır, mən onu niyə içməliyəm? O ki, ağlıma ziyandır, nə üçün içim? İkincisi budur ki, ya Rasulallah, mən əsla bütün səcdə eləmədim. Bütün qabağında başımı yerə əymədim. Çünki onun özünə xeyri yoxdur, mən onun qabağında niyə əyilməliyəm? Üçüncüsü də budur ki, ya Rasulallah, mən əsla zina eləmədim. Allah
Bu üç hislətə görə onu gör necə sevir. Çünki niyə Allah onu sevir? Çünki o öz əleyhinə bir iş görmədi. Öz zararına olacaq bir şey eləmədi. Allah ona görə onu çox sevirdi. Və yaxud başqa bir hədis. Peyğəmbər və s. Şiə kitabı var, orada buyurur. Deyir, Əl-həyau xayrun kulluh. Yəni, ənəhu yəkuffu zəddin və mən la dinilə. Buyurur ki, həya bütün hər kəs üçün gözəldir. Həya, həyalı olmaq. İstəyirsən dində ol, istəyirsən dində olma. Həya səni bütün pisliklərdən qorumaq üçün, bir insana xeyir vermək üçün onun həyaya ehtiyacı var. Yəni, insan həyalı olmalıdır. Sən dindar olsan da, olmasan da, gələk həyalı olasan ki, pis işlərdən uzaq olasan. Ta həyatın təhlükəyə düşməsin. Və yaxud başqa bir hədisdə Peyğəmbər buyurur. Buyurur, Mən tərəkəl xəmrə liğayrillah, səqəllahu minər rəhiqil məxtum. Buyurur, Peyğəmbər buyurur, əgər bir insan Allaha görə olmasa belə şarabı tərk eləsə, Allah deyir, onu bütün deyir, pisliklərdən deyir, qoruyacaq. Allah deyir, ona cənnətdə, o cənnətin içəcəklərindən içirdəcək. Deyirlər, ya Rasulallah, bəs o Allaha görə eləməyib axı bu işi. Peyğəmbər buyurdu, fərq yoxdur. Əsas odur ki, o insan öz xeyir və mənfəətini düşünübdür. Özünə ziyan verəcək bir iş görməyib. Özünü sevib. Allah ona görə cənnətdə ona o qədər mükafat verəcək. Peyğəmbər buyurur. Mənim sualım buradadır ki, elə ki, insan səhv edir, siz baxın görün, insan səhv edir, Allah o səhvin adını qoyub günah və deyir, mənə mi günah elədin? Mənə mi itaətsizliyə elədin? Bu günahı mənə qarşı elədin? Allah bu günahı özünə nisbət verir. Allah Quranda günah məsələsinə çox önəm verir. Allah Quranda şirkdən danışır, tohiddən danışır, imandan danışır. Fərqli-fərqli mövzulardan danışır. Bunun hamısını nə üçün danışır? Ona görə danışır ki, biz günah etməyək. Günahdan uzaq olmağımız üçün bunları danışır. Görün, günah Quranın əsas sözüdür. Quran bunun üçün gəlib ki, günahdan danışmaq üçün. Yəni, insan öz mənfəətini düşün. Öz mənfəətini qorub günah etmə. Quranın əsas sözü budur ki, insan öz əleyhinə bir iş görməsin, öz zərərinə bir iş görməsin. Allahdan əgər danışırsa da, qiyamətdən danışırsa da, yeganə bir səbəbi var. O da budur ki, insan öz mənafiyi əleyhinə çıxmasın, öz mənfəətinə qarşı çıxmasın. Amma Allah niyə günahı özünə nisbət verir? Niyə bu qədər Allah deyir ki, Mənə mi günah elədin? Mənə mi qarşı çıxdın? Allah bütün hamısına baxanda özünü ortaya gətirir. Bax, mənə elədin bu günahı. Halbuki Allahım, bu günahı biz öz əleyhimizə elədik. Sənə qarşı bir iş görmədik ki. Bunun zərəri mənədir. Mən öz əllərimi kəsmişəm. Öz bədənimi doğramışam. Allah, sən niyə narahat olursan axı? İnsanlar yanlış düşünür. Elə bilir ki, günahda yalnız Allah narahat olur. Allah narahat olur, ona görə adını qoyub günah. Allah sənin üçün narahat olur. Allah insanı sevdiyi üçün narahat olur. Bəndəsini o qədər çox sevir ki, onun səhvinin adını qoyub günah. Və o günahın qarşısında da cəhənnəm qoyub, əzab qoyub ki, məbada ora yaxınlaşsın onun bəndəsi.
Görün ne kadar bizi sevir, ne kadar məhəbbət var. Mən bilmirəm bu məhəbbətini Allah'ın biz başa düşürük yoxsa yox. Bizim ağlımız o kadar çatır ki Allah'ın bu məhəbbətini başa düşək. İnsan gərək birinci başa düşsün ki günah ilk öncə onun mənafiyinə zərbə vuracaq bir amildir. Günah ilk öncə bizim mənfəətimizi təhdid edir. Günah ilk öncə bizim özümüzə vurduğumuz zərərdir. Biz özümüzə ziyan vururuq, amma özümüzə ziyanın fərqində deyirik. Allah gəlir ortaya, qarşımıza çıxıb deyir, mənə elədim bunu. Yəni, sən özünə bax, zərər vursan, özünə ziyan vursan, mən narahat oluram. Mən narahat oluram. Allah öz öhdəsinə götürür. Yəni, sevgisindən. Bizi o qədər çox sevir ki, onu özünə nisbət verir. Deyir ki, mənə günah elədiniz. Amma istəyirəm, Allah niyə ortaya gəlir? Onun bir dənə səbəbini deyim. Neçə səbəbi var? Onun səbəblərindən yalnız birini istəyirəm deyəm. Biri səbəb budur ki, insan bu dünyada öz zərər və ziyanının fərqində deyil. İnsan bilmir ki, onun mənfəəti nədədir? Və yaxud mənfəətini bilsə, onun ünvanını düzgün tapmır. Özünü zərərlərdən qoruya bilmir. Amma elə bil ki, bir insan əgər mənfəətini hər kəs tanımış olsaydı, məsələn, gəlib bir insana desən ki, bax, bu şey sənin üçün zərərlidir və bu şey sənin xeyrinədir. İnsan da deyəcək ki, yaxşı, başa düşdüm, bir də eləməyəcəm. Öz əleyhimə bir iş görməyəcəm. Halbuki belə bir sadə bir məsələ deyil ki, insana nəsihət verməklə insan öz xeyrini başa düşə. Öz xeyrini dərk eləyə. Allah çünki bizim bu zəif nöqtəmizi bilir, meydana gəlir. Ortaya çıxır ki, bəndəm, qoy mən sənə deyim ki, hansı şey sənin mənfəətinə uyğundur, sənin mənfəətinədir və hansı şey sənin zərərinədir. Allah gəlir bizə onu deyir. Deyir, İmam Sadiq əleyhissalam bir dənə hədisi var. Buyurur ki, وَلَوْ كَانَ الْاِنْسَانُ اِنَّمَا يَسِيرُ اِلَى اَكِلَ الْتَعَامِ لِمَا اَرْفَتِهِ بِحَاجَتِ بَدَنِهِ اِلَيْهِ Buyurur, əgər insanın mədəsi ki, az qalır, əgər o acılıq onun canına, mədəsinə ağrı verməsəydi, insan əsla yemək-yemək dalınca qaçmazdı. Və nəticədə insan özünü məhv etmiş olacaqdı. Yəni, insan o qədər tənbəldir ki, bu müasir zamanın hələ insanını düşünsək, modern dünyamızın insanı, əgər keçmişdəki kimi təsəvvür edin ki, yemək, çörək pişirmək üslubu olsaydı, siz əvvəllər bilirsiniz, böyüklər bilərlər, əvvəllər çörəyi pişirəndə neyini yirdilər? Gedərdilər, unu asya edərdilər. Un hazırlayardılar çörə pişirmək üçün. Atəş hazırlayardılar. O qədər zəhmətlər çəkərdilər bir çörə pişirmək üçün. Təsəvvür edin, indi olsa insan neyin yətlər? Kim o qədər işi görəcək? Bugün insanlar, baxın, çöldə o hazır yeməkləri yeməyə necə adət ediblər? Hamburger, dönər, çizburger. Baxsan, bütün hər kəs hazır yeməyə qaçır. Hazır yeməyə. Heç kəs sağlam yeməyin dərdində deyil. İnsan bu qədər tənbəl olub. İnsan o qədər rahat tələbdir ki, əgər onun şəhvani istəkləri və onun bədəninin bəzi xüsusiyyətləri onu məcbur eləməsə, o əsla uşaq dünyaya bilə gətirməzdi.
insanların nesli devam etmezdi. Ama o şehvani istekler, o meyiller insanı mecbur edir ki, insan uşaq dünyaya getirsin, insan çalışsın yaşamak için. O bədəni onu məcbur edir ki, insan həyatda qalması üçün çalışsın, zəhmətə düşsün. Bax, dünya belədir. Allah görür nə edir. Allah bizi o qədər sevir ki, bizi o qədər düşünür. Bizim xeyrimizə olacaq şeyləri gətirir, bizə əmr formasında bizə vacib edir. Deyir, bax, bu sənin xeyrinədir, gərək bunu sənə vacib eləmişəm ki, görməlisən. Və o şey ki sənin ziyanınadır, onun adını qoyub günah. Və qarşısında bir dənə cəhənnəm qoyub ki, məbada, əsla ona yaxınlaşmıram. Əsla onun tərəfinə belə getmə. Adını qoyub cəhənnəm, əzab qoyub qarşısında. Sən öz əleyhinə bir iş görmə, öz zararına bir iş görmə. Yoxsa bilir ki, Allah biz tənbəlik. Necə ki, bir uşağının, bir ana öz balasının xeyrini düşünür, onu pisliklərdən çəkindirmək üçün, onun ziyanına olacaq şeylərdən çəkindirmək üçün nə edir? Ona güc tətbiq edir, zorla onu çəkindirir. Baxmayaraq ki, onu məcbur edir xeyrinə olacaq şeyləri. Allah da bir dənə anadan daha çox düşünür. İnsanı sevir, bəndəsini sevir. Amma Allah bizi məcbur etmir. Bizə möhlət verib, bizə möhlət verib. Bizə göstərir ki, xeyrimiz nədədir, ziyanımız nədədir. Öz ixtiyarımızla istəyir seçimimizi edək. Allah. Və insan Allahın ona verdiyi möhlətdən suyu istifadə edir və öz həyatını bədbəxt edir. İnşallah söhbətimizin davamını sabah inşallah devam edəcək. Allah inşallah bizləri bu ayın feyzindən bir nəsib eləməsin. Amin. Allah inşallah oruç və ibadətlərinizi qəbul etsin. Amin. Məhəmməd Ali Məhəmmədə bir salavat xətm edək. Allah